Azərbaycan ədəbiyyatının görkəmli nümayəndələrindən olan xalq şairi Məmməd Arazın poeziyası gənclərin vətənpərvərlik tərbiyəsində, onlarda yüksək əxlaqi, mənəvi, iradi keyfiyyətlər aşılanmasında həmişə təsirli vasitə olub və bu gün də öz dəyərini qoruyub saxlamaqdadır. Unudulmaz şairimiz ordumuzun uğurlarına hamıdan çox sevinər, Azərbaycan əsgərini sonsuz məhəbbətlə tərənnüm edər, həmişə ondan qələbə müjdələri eşitməyi arzulayar. Onu vətənə sədaqətli oğul, mübariz əsgər kimi görmək istərdi. Məmməd Araz ordumuzun yaxın dostu, səngərdaşı idi. Səhhətində problemlər yaşanmasına baxmayaraq, dəfələrlə cəbhə bölgələrinə səfər edər, döyüşçülərlə görüşər, soyuq əsgər səngərləri Məmməd Araz şeirinin hərarəti ilə qızınardı. Azərbaycan əsgərini qələbələrə ruhlandırardı. Hələ neçə illər öncəsi cəbhə bölgələrindən qayıdarkən şair yazmışdı. Vətən əsgərlərinin gözlərindəki parıltını, sevinci görəndə özümü xəstəliyimi tamamilə unutdum. Sən əsgər oğul, vətən mənə oğul desə nə dərdim, misralarını təkrarən oxu. Vətən əsgəri adını şərəflə daşımaq hər bir igid əsgərin ən ülvi arzusu olmalıdır. Sən dərədə sel, dağda qartal oğulsan. Mən sizə arxalanıb bu sözləri demişdim. Yerişinə, yürüşünə baxdım, bu qərara gəldim. Səngərlərə indim, bu qərara gəldim. Sən qara qüvvələr qarşısında həmişə hazır vəziyyətdəsən. Yalnız əmir gözləyirsən. Mən sizdən ayrılarkən səfər yoldaşlarımla geriyə əsgər yuxarı, əsgər əzmi, əsgər əyilməzliyi aparırdıq. Məmməd Araz cismən həyatda olmasa da, onun çox şaxəli ədəbi yaradıcılığı, xüsusilə vətənpərvərlik poeziyası bu gün də gənclərimizin öz xalqına, vətəninə, dövlətinə sədaqətlə xidmət etməsi istiqamətində aktuallığını itirməyib. Azərbaycan ordusunun şəxsiyyətinin döyüş ruhunun mənəvi-psixoloji hazırlığını yüksəldilməsində, milli mənəvi dəyərlər əsasında tərbiyə edilməsi işində şəxsi heyətlə iş üzrə zabitlər böyük xalq şairinin yaradıcılığına tez-tez müraciət edirlər. Müdafiə Nazirliyinin rəhbərliyi, Gəncə Qarnizonu Zabitlər Evinin təşkilatçılığı ilə Şəmkir Hərbi Birliyinin hərbi hissələrində Vətən mənə oğul desə nə dərdim devizi altında keçirilən Məmməd Araz poeziya günü şəxsiyyətin həyatında yadda qalan və unudulmaz günlərdən birinə çevrilib. En salih hərbi hissədə gənc əskərlərlə görüşən ədəbiyyat, incəsənət xadimləri, veteranlar Məmməd Arazla bağlı xatirələrini bölüşüb, onun poeziyasına müraciət edib, əskərləri maraqlandıran sualları cavablandırıblar. Əməkdar incəsənət xadimi Abdullah Qurbani şairlə dostluğundan, onunla birlikdə dəfələrlə cəbhə bölgələrinə səfər etdiklərindən söhbət açıb. Məmməd Araz poeziyasında vətənpərvərlik mövzusu ətrafında geniş məruzə edib. Şairin əsgər andı, vətən desin, sınma, təsəlli, mürgüləmə və başqa şeirlərindən nümunələr çəkib. Azərbaycan əsgərinə şairin ünvanladığı şeir şəxsiyyət tərəfindən alqışlarla qarşılanıb. Respublikanı xalq artisti Məmməd Əli Balayev çıxışına Məmməd Arazın Nə yatmısan, qoca vulkan, səninləyən misrası ilə başlanan şeiri ilə giriş verib. Vətən əsgərlərini Azərbaycanın ərazi bütövlüyünü təmin etmək naminə hər an Ali Baş Komandanın əmrlərinə hazır olmağa səsləyib. Xalq artistinin bədii qiraət etdiyi şeirlər bir neçə gün öncə hərbi and içən ordu gənclərini daha da coşdurub. 76 yaşlı sənətkar əsgər oğullara üst tutaraq deyib, xalqımızın güvəndiyi, arxalandığı igid nəvələrim, mən Məmməd Arazdan şeir söylədim, siz isə dinlədiniz. Gələcək xidmət yolunuzu indi özünüz seçin. Yadda saxlayın ki, vətən hər kəsə oğul demir. Vətən o kəslərə oğul deyəcəkdir ki, Azərbaycan deyiləndə ayağa dursun, mamur olub qayalarda bitsin, vətənin daşı olsun, öz əsgəri borcunu vətən qarşısında şərəflə, vicdanla yerinə yetirsin. Vətən uğrunda canını, qanını belə əsirgəməsin. Məmməd Arazın bu misrası nəinki ordu əsgərlərinin, ümumiyyətlə bütün Azərbaycan gəncliyinin inam simvolu olmalıdır. Vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı. Tanınmış şair jurnalist İnqilab İsaq, şair Oktay Abdullah Məmməd Araz poeziyasının bəşəriliyindən, dünyəviliyindən, müasirliyindən və hər bir misrasının vətənpərvərliklə yoğrulduğundan bəhs edib. Əsgərləri bu poeziyadan bəhrələnməyə, ilham almağa, həmçinin şairin arzu etdiyi kimi sədaqətli, iradəli, dözümlü, mübariz vətən əsgəri səviyyəsinə yüksəlməyə çağırıb və yeni şeirlərini oxuyublar. Respublika Müharibə Əmək və Silahlı Qüvvələr Veteranları Şurası Gəncə Şəhər Təşkilatının sədri Yusif Məmmədov, Böyük Vətən Müharibəsi veteranı Tofiq Hüseynov, Qarabağ döyüşlərində göstərdiyi igidliyə görə Azərbaycan Bayrağı Ordeni, arxa cəbhədəki xidmətlərinə görə isə Tərəqqi medalı ilə təltif olunmuş veteran döyüşçü Alim Əliyev çıxışlarında şeirin, poeziyanın da döyüşdə kəsərli silah olduğunu bildirib.
qeyd olunub ki, xalq qəhrəmanları bir əlində qılınc, bir əlində saz, dillərində isə vətən ruhlu şeirlərlə cəng meydanlarına atılmış, düşmən üzərində qələbə çalmışdılar. Gənclik havası ilə yaşayan 96 yaşlı müharibə veteranı Tofiq Hüseynov Böyük Vətən müharibəsi illərində xalq şairi Səməd Vurğunla döyüş meydanında görüşdüyünü, 1994-cü ildə isə Gəncə hərbi hospitalında yaralılara baş çəkməyə gələn Məmməd Arazla tanış olduğunu, şair sözünün döyüşçülərə necə ruh verdiyini yada salıb. Həqiqi hərbi xidmətini şərəflə başa vurmuş. Hazırda Gəncə Dövlət Pedagoji Universitetində magistr pilləsində təhsilini davam etdirən istedadlı və ictimaiyyətçi gənc Elmir Bağırov və gənc şairə Samirə Səmanın çıxışları da maraqla qarşılanıb. Məmməd Arazın bugün gərək hər anımız vətən desin, qılıncımız qalxanımız vətən desin, ölənlərin əvəzinə qalanımız vətən desin misraları ilə Poeziya gününün ilk tədbiri başa çatıb. Vətən mənə oğul desə nə dərdim devizi altında keçirilən Məmməd Araz Poeziya günü Daşkəsən rayonunda, dağlar qoynunda davam edib. Yaşıl talaya toplaşan vətən müdafiəçiləri qonaqlara dağ çiçəkləri və bulaq suyu təqdim ediblər. Hərbi hissə komandirinin şəxsi heyətlə iş üzrə müavini polkovnik leytenant Rasim Manafov xalqımızın şair oğlu, təbiət vurğunu Məmməd Arazın xatirəsinə həsr olunmuş Poeziya gününün iştirakçılarını qarşılamaqdan böyük qürur duyduğunu. Bu gündə şeirin, sənətin əskərlərimizə yeni ruh, yeni qüvvə verəcəyinə əminliyini bildirib. Bu dağlara səni deyib gəlmişik, duman çiskin çəni deyib gəlmişik, gədiklərin qəddin əyib gəlmişik, daşkəsənin qartalı deyə əməkdar incəsənət xadimi Abdullah Qurbani vətən müdafiəçilərini salamlayaraq qonaqları şəxsi heyətə təqdim edib. Əskərlər bu diyardan pərvazlanan şair İnqilab İsaqın, Oqtay Abdullanın, Salih Qurbanovun çıxışlarını alqışlarla qarşılayıblar. Həm Məmməd Arazın, həm də yerli şairlərin şeirləri dağlarda əks-səda verib. Xalq artisti Məmməd Əli Balayev Dədə Qorqud qiyafəsində olmasa da, əlində qopuz götürməsə də Oğuz Elinin axsaqqalı Dədə Qorqudun deyimləri ilə igidləri ərəlləri alqışlayıb. Uca qara dağlarınız yıxılmasın, qılınclarınız kört almasın, dava günü bədöy atlar büdürəməsin, qələbə doyumunuz olsun. Gün o gün olsun ki, Lələ Təpədə, Talış zirvəsində dalğalanan bayrağımız Xankəndində, Şuşada, Laçında və işğal altında olan digər əzəli və əbədi torpaqlarımızda dalğalansın. Daşkəsən müdafiəçiləri qonaqları əmin ediblər ki, vətənin onlara oğul deməsi üçün bundan sonra da vətənə, dövlətə sədaqətlə xidmət edəcək, göstərilən etimadı nümunəvi xidmətləri ilə doğrulacaq, Ali Baş Komandanın hər bir əmrinə hər an hazır olacaqlar. Həmin gün hərbi birliyin bütün birləşmə və hissələrində Məmməd Araz Poeziya günü çərçivəsində silsilə tədbirlər həyata keçirilib.